Son turlarda komandamız addıl qələbələr qazandı və həm Qəbələ, həm də sabahı qabaqlaya bilərik. Təbii ki, onların da oyunları sabah nəhdə. Fit səslənir və maç başladı. Komandamız uğurlar arzulayırıq. Oyuna qonaqlar topu mərkəzdən daxil edərək başladılar, amma Mahmudzadə cərmə meydançasına daxil oldu. Talehin ötürməsi. İsmail qrubu. Daha doğrusu Aslan Hətəmovdur bu və qol! Aslan Hətəmov. Bu Aslanın mövsümdə 14-cü qoldur. 9-cu dəqiqədə 9 nömrəli futbolcumuz hesabı açdı. Taleh Mahmudzadənin ötürməsindən sonra sağa Sabuhi Mamaliyev Sabuhi onu ötürməyir. Narağalov topu istiqamətlə hərəkətlənir. Benarağalov qapcını da keçir, yerdə qalır və qayda pozulub penaltidir. 14-cü dəqiqədə penalti qeyd olunur və sarı vərəqə göstərilir. Rəqibin qapçısı İbrahim Bağrova. 14-cü dəqiqədə İbrahim Bağrov sarı vərəqə ilə cəzalandırılır. Və komandamız penaltiyə edirəcək. Yəqin ki, bu zərbəni Aslan Hətəmov Enar Ağalarov topun arxasındadır. Fits səslənir. Enarın zərbəsi və gol! Enar Ağalarov maçda hesabı 2-0 edir. <laughs> Ötürmə gəlir cərmə meydançasına. Liam Erik Brown zərbə endirə bilər. Liamın zərbəsi və top qapıdadır. Liam Eric Brown maçda hesabı 3-0 edir 19-cu dəqiqədə. Əvvəlcə təbii ki Enar Ağalarov istiqamətində ötürmə gəlmişdi. Qapçı topu meydandan çıxardı, dərhal altı yerinə etdirdi. Sol qonaqdan ötürmə gəldi. İndi Enar Ağalarov topladı. Enar, Enar cəlmə meydançasına daxil oldu. Boşda futbolçu var. Ötürməsini verir Liam Eric Brown dubl edir. 22-ci dəqiqədə, 22-ci dəqiqədə 4 topa çatdırır fərqi. Bu dəfə Enar Ağalarov assist müəllif olur. Ötürmə gəlir. Cərmə meydançasına başla zərbə və top qapıdadır. 5-0. Ceyhun Bağırzadə də fərqlənir. 26-cı dəqiqədə küsəlir. Ceyhun Bağırzadə İsmail Qurbanlı, Jamie Eric Brown Əla paslaşmalar. Əla kombinaziyalı futbolçularımızdan indi əhəllə ötürmə gəldi Ceyhun Bağzadədən. Səbuh Həməməliyevin zərbəsi top qapının yanından sülkədir. Müdafiənin arxasına ideal ötürmə vermişdi Səbuh Həməməliyev. Zərbə mövqeyinə çıxdı. Zərbə də endirdi. Plan ötürmə gəldi Cəlmə meydançasına. Zərbə endirilir. Qapçı əla səhv etdi. Təkrar zərbə və Taleyh Mahmudzadə. Nəhayət ki, fərqlənir. hesabı 6-0-a yüksəldir futbolçularımız. Cınaqdan elə Taley özü ötürmə vermişdi. Aslan Hətəmova ondan ötürmə gəldi cərmə meydançasına burda üç cəhd var idi qoladək. Bu 4-cüdə fərqləndi. İndi Rəhman Tahirli cərmə meydançasında yerdə qaldı və penaltı. Yerdədilər və azlıqda da qala bilərlər. Topun arxasında bu dəfə Aslan Hətəm oldu fit səslənir. Aslan Hətəmov zərbə endirir və top qapıda. Aslan Hətəmov mövsümdə 15-ci golunu vurur. Və mövsümdəki ümumi qollarımızın sayı 60-a yüksəldi. Bəllidir də Enar Ağalarov topla irəliləyir. Solda Aslan Hətamov boşdur. Enar Ağalarov öz zərbə endirdi və qapçı İbrahim Bağirov daha sonra müdafiəçilər topu ucaqlaşdırdı. Taleh Mahmudzadə, Taleh cərmə meydançasında da hücum davam edir. Taleh ötürməsini verdi. Aslan Hətamov hetrik edə bilər. Zərbə endirir və hetrik. Aslan Hətamov 16 oyun, 16 gol. Artıq qolları, dəqiqələri qeyd etdiyim vərəqdə boş yer şey tapmaqda çətinlik çəkirəm. Ötürməsini verir. Qəna bibə və dərhal ilə 45-ci dəqiqənin tamamında oyunun baş hakimi Mahmud Bağırzadə və komandamızın hey heyətində bir xeyli əvəzetmə var. İkinci hissə start götürdü. Komandamıza uğurlar arzulayırıq. Tüzdür artıq hesab 8-0-dır. Qapıcı oynayır Eldar Babayev, top meydandan çıxarır. Və hakim ilk hissədə olduğu kimi ikinci hissədə də heç bir əlavə etmədən maçı dərhal yekunlaşdırır.